Mehmet Ömür Hasan Mehmet Hüseynoğlu şehit atası. Mən dəfələrlə... Şəhidimiz budur da. Bəli, bəli. Birinci Qarabağ şəhidi. Birinci Qarabağ müharibəsi. Neçə dəfələrlə doğumuna getmişəm. Hətta o bizi içəri buraxmayıb. Qalmışı soğun qabağında. Buraya atabala bizə deyir ki, dəfələrlə. Mən məhkəbənin zalına girəndə növbətdən tutmuş hakim özünə pul paylayıb qalıdır. Bu pul hardan gəlir? Bir qrup Saatlı rayon sakini Azərbaycan Respublikası Baş Prokurorluğu qarşısında etiraz aksiyası keçiriblər. Vətəndaşların sözlərinə görə onlar Saatlı rayon sakini Atabala Nuriyev adlı şəxsdən sələmə pul vəsaiti alıblar və borclarını ödəyiblər. Daha sonra sözü gedən şəxs borcların qəbzlərini Saatlı rayon məhkəməsinə təqdim edib və hakim Atabala Nuriyev vətəndaşların ödənişini başa çatdırdıqları məbləği yenidən ödəməli olduğu qərarını verib. Vətəndaşların iddiasına görə bu qərarı icra etməyən digər Saatlı rayon sakini 8 günlük həbs edilib. Onlar zərər çəkən şəxslərin sayının 80-ə yaxın olduğunu deyirlər. Təfərrüatlar video reportajda. Saatlı rayonunun Məmmədabad kəndindən bax hamımız ordanıq. Təhməzova Zemfira Gülməli qızı, şəhid anası. Biz öz haqqımızı tələb edirik. Ona görə gəlmişik baş prokurorun yanına. Nuriyev Atabaladan biz şikayətçi. İxtiyar Abışovdan, məhkəmədən. Birinci o İxtiyar Abışovdan şikayətçiyik biz. Bizim xeyrimizədir. Bütün cəhamatını hamısın bilənçi bilinmək ve Allah'dır. Bəli, Saatlı rayonunun Məmmədabad kəndi. Hamımıza pul atıb, Atabala, Nuriyev Atabala, İxtiyar Abışov, onun xeyrinədir. Bütün cəhamatın milletin xeyrinədir. Nə qədər qətnamə çıxardarlar ilə. Ona görə gəlmişik ki, bizim şikayətimizə qoyub baş prokuror bizi qəbul eləsin, bizə bir incam çəksin. Yəni ki, burdakıları görsən, hamısı eyni mövzudadırlar, eyni şikayətdədirlər. Əhməzov Cavad Mirzə Həsənoğlu, şəhid qardaşım, mənim atam anamdır. Nuriyev Atabala sahib oğlu sələmçidir, adı sələmçidir. Ayağını da iki dəfə dələcuz maddəsində ittiham olunub. Sələmlə aldığımız pulları ödəməyimizə baxmayaraq, köhnə sələm qəbizləri aparıb verir İxtiyar Abuşova, Saatlı rayon məhkəmənin sədrinə. Yenidən bizə ödətdirir. Harada şikayət edirik, müraciətimizə baxan yoxdur. Sələm götürmüşsünüz, elə mi? Bəli, bəli, adı sələmçidir. Adı sələmçidir, Əliyabad kəndində yaşayır. Köhnə bədən tərbiyə müəllimi olub. Adı İxtiyar Abuşovla əlbir olub. Biz tək deyirik, elə biz az qismi buradayırıq. Artıq 77-80 nəfərə yaxın bax belə zərər çəkən var. 3500 götürmüşdüm, 1820 manat pul götürmüşdüm 3000 əvəzinə. 3500 hesablamışdı. Plastik kartım onda olmaq şərti ilə. Onun hamısını ödəmişdim. Təzədən gətirib qəbz qoydu qarşıma ki, bəs 4110 manat da yenə verməlisən. Məhkəmədə də oldu. Məhkəmədə onun dediklərini təsdiq elədi. Həssiz verim. Yalançı şahid tutdu Rzayev Əli Fazilovlu Fərarini. Yalancı şahid tutdu, mənim üzümə durdu yalanla. Güya ki 4100 manatı mən onun yanında götürmüşəm. Mən də Xudabədə Qaybəli oğlum. Mən də həmin ikiyəmizdim. Mən Sabirabad uşaqlarının mən vasitəsi olmuşam. 3000 manat pula onların kartı ilə götürüblər. Amma mən orada vasitə olduğum üçün də mənə məcbur ərizə yazdırıb qalan 7000 manata mən yükləyiblər. 7000 manata mən yükləyiblər. 7000 manata. Həmin pula həmin adamlar vermişəm məhkəmə bütün sənədlər burdadır. Ödəyiblər. Əlavə mən 7000-də əlavə mənim məhkəmə verir, mənə əlavə pulu gəlir. Məndə imkanım yox. Heç yerə kimin xəstə adamı. Əvvəlki Şahin Quliyev eləmişdi. O qalan pul ödənilmişdi. Mən verdim onları məhkəməyə. Onlardan aldım pul ödədim əsas pulu. Qalan faizləri bu məhkəmənin hesabı ilə indir məndən istəsə alırlar. Məndə imkanım yox. Heç yerə istəmirəm. Heç yerə pul almamışam, pul yeməmişəm. Heç bir şey yoxdur mən. Ona görə axşam da həmin məsələ ilə bağlı qanunsuz olaraq bir nəfəri də aparıb həbs veriblər 8 sutka. Kim verir? Miri İxtiyar Abuşov verir. Nuriyev Atab. Bəli, bəli, Nuriyev Atabala pul ödəmədiyinə görə, saxta pul ödəmədiyinə görə aparıb 8 sutka həbs veriblər ona. Artsa 7000 bilmirəm 8000 onun ayağına pul vurublar. Amma o qədər pulu ödəyib, ödəyib təzədən ikinci səhər təzədən ödətdirir. Köhnə qəbzdə. Sənədlərimiz bu da. Məhkəmə ilə əlbir olur. Məhkəmədə onun dediyi Məhkəmə İxtiyar Abuşov ayırdan, yəni haqla haq, dinləmədən, bizi dinləmədən ancaq onun xeyrinə qətnamə çıxardı. Ağayev Niyamədin İsmail xan oğlu. Məndə də 7800 mən yazıb, dedi səhə heç bir yerdən zərər gəlilməyəcək. Mən də təzə müddətdə traktorist kimi bir zavoda girib işə girmişəm. Bir də gördüm ki, yəni 3 aydır, 5 aydır ki, başlayıb mənim maaşımdan saxlayırlar, 50% saxlayır. Mən də çağırdım, dedim Atabala, bu nə məsələdir? Sən mənim məşğulluqdan heyvan sən düzəldirdin. Ah, sən dedin ki, sənin məşğulluqdan heyvan düzəldirsəm, heyvan alasan. Mən o adının həmin qəbz aparıb qoyub məhkəmənin qabına ki, bunun 7800 mənə borcu var.
məhkəmədə dinləmədən qətnamə çıxardı məni. Mən yox, mən ondan pul götürməmişdim. Məni məşğulluqdan heyvan almaq adı ilə bu vəziyyətə gətirdi. İndi də iş tapmışam, işləyirəm. Oydakı yəni maaşımdan 50% saxlatdırır. Məhkəməyə müraciət elədim. Dedi ki, bu məhkəmə ancaq onun xeyrinə yəni qərarı verir. Bu sənədlə mənə məcbur var. Bu sənədlər var. 150 məktub yazmışam. Azərbaycan hər yerdə pulla bağlanıb çatdıranda. Görürsən, baba kağızları görürsən. Bu əsasında verəməm. Mən həmin adamla gedib tapmışam, vermişəm. Məhkəməyə, bu məhkəmə qərarı aldı. Bax, onların ki, həqiqətən pulu mən almışam, amma faizi 7000 vurublar mənə ağıma. İxtiyar Abuşovun içində, bax, həmin şey verir, mən də həbsə yatmışam mən ona. Siz məhkəmədə demədiniz mi? Demişəm həbsə, mən baxan yoxdur. Hər şey pulla ödənir. Bizə baxmışam, bunu söyləyirsiniz. Baxmır. Ancaq onun dediyi təsdiqləyir. Məhkəmədə hər şeyi açıb tökürük ortaya ki, bəs biz bunu ödəmişik. 9472 manat Nuriyev Atabala, sələmçi mənim kartımdan, plastik kartımdan pul çıxardı. Amma yenə də saxtız qəbizlər gətirir, imzalatdırır, gətirir şahidinə, yanansı şahidinə. İxtiyar Abuşov da baxır məhkəmə, deyir, yox, sizə götürmüşsən, əssalam. Amma hansı belə əl boyda bir kağızlar yazır, verir məhkəmə, məhkəmədə o təsdiq edir. Həm pulu götürənlərin izahatı bu da, mı yapardım ki, mən götürməmişəm, həmin şəxslər götürür pulu. Xahiş eləyirəm, məhkümün deyir, yoxu, sən ödəməlisən. Ona görə onlar biraz qüvvəlidir, mən kasıbam. Kasıbları həmişə əyalı ilə satdıranda. Heç bir imkan yoxdur. Bu da qətnamələr hamısı. Mən onları vermişəm, mən də onları vermişəm qətnamələr ki, həqiqətən bunlar beblə pul alıb. Amma saatli məhkəməsində var, baxmıyorlar. Xahiş eləyirəm, bizə kömək eləsin. Kələbimiz olsun ki, bizə kömək eləsin, bu işi araşdırsın, bizə bir kömək eləsin. Haqsız nəkə pul ödəmədən mən, heç pul almamışam, pul yeməmişam, heç yerdən. Bəli, mən də bu oğlumun işinə görə gəlmişəm. Təhməzim, biləsən, Məhəmməd Hüseynoğlu şəhid atası. Mən dəfələr... Şəhidimiz budur da? Bəli. Birinci Qarabağ şəhidi. Birinci Qarabağ müharibəsi. Neçə dəfələrlə oğluna getmişəm, hətta o bizi içəri bıraxmayıb, qalmışı soğun qabağında. Mənim oğlum ürək olsun, bir cinayət eləməyib ki, məhkəmə bizi qəbul etməyib. Xahiş edirəm. İlham Əliyevdən, Mehriban xanımla bu işlə bizə köməkliyi nəsi gəlməsin. Xahiş edirəm. Artıq harada yazırıq, elə göndərirlər baxılması üçün saatliyə, saatdır ancaq bizə baxmırlar. Respublika prokurorluğuna, dövlət təhlükəsiz xidmətinə, prezident aparatına baxılması üçün göndərirlər saatdır ayınına, saatdır ayınına da baxır. Heç bir dəfə çağırmayıblar ki, sizin dərdi üz nədir? Bu qədər məktublar var burada, hamısını yazmışam. Bir dəfə də olsun çağırmayıblar ki, sizin dərdi üz nədir? Niyə yazırsınız, hara yazırsınız, nədir məsələ? Heç kim maraqlanmır. O zəhərə üç məktubumuz gələcək, cavab gəlmir. Prezident Asmirasiyasına, Resmi Prokurorluğuna, bir haradır? Dövlət Təhlükəsiz Xidmətə yazmışıq, Milli Məclisə qədər yazmışıq, şəxsən cənab prezidentimizə yazmışıq. Hələ ki cavabını gözləyir, yenə gəlmir. Bax, bu qədər pulları, vedus çıxarmışam bancda. Bax, bu pulların hamısını buyurun, baxın. Nuriyev Atabala hamısını çıxardı, məhkəmə də araşdırmış. Deyirəm, baxın, bu kartı salıbsa, bu videosu düşməlidir, şəkil düşməlidir. Baxın, 9472 manat məndən pul çıxardı bu halı. Siz haranın işçisi olmuşsunuz? Xəzər Dəniz Cəmçiliyi. Ümumi 9472 manat pul alın məndən. Təzə o qədər tutmağına baxmayaraq, deyir ki, hələ 4110 manat da mənə verməlisiniz. Amma götürdüyü pulları da artıqlaması ilə götürüb, yəni ödəmişəm, qaytarmışam. Təzədən 4110 manat sadəcə girişir, əlində kağız var, qəbz var. Bunu ödəməlisin və sələm. Mən məhkəmə də təqdim edirəm ki, buyurun bunu hesablayın. Həm hesablayın, həm bankomatdan kart çıxarışın. Nuriyev Atabala çıxardıq buranı. Bank baxmır, deyir bu sənin adı 6 maaşdan, bu mən deyirəm ki, mənə ehtiyac yoxdur bura. Nədə xanım, xahiş elədim ki, məhkəmədən ki, gətirdiniz şahidi yoxluyun. O birinci fərari olub, ikinci, nə bilim mən, içki düşkünü, ki, haradasa tapıb gətirib, yalanla qəbz yazıb ona qollatdırıb, güya ki, mən bu pulları mənə pul göndərib bu adam. Götürüb 400 manat, 500 manat, 600 manat adıma pul yazıb, şahidin adı əliyinə göndərib mənim üstünə. Qəbzi ki, ixtiyar avuculda onu təsdiq edir. Bir bəli, araşdırmır onu. Şoförlərdən mənə güya pul göndərib, deyirəm, xahiş edirəm, o şoförlər gətirin bura. Görə bu qədər 400-500 manat mənə pul verib, vermir bu adam. Buraya atabala bizə deyir ki, dəfələrlə. Mən məhkəbənin zalına girəndə növbətdən tutmuş, xahiş hakim özünəsə pul paylayıb qalıdır. Bu pul hardan gəlir? Yoldaş, Abuşov, ixtiyar. Hamısı faizdən götürürlər, götürürüm atamalar. İndi ödəyə bilməyib, yıxıb zəhmat üstünə boynuna. Hətta bir dəhərə mən oğlumu yollardım ki, get,
Mən onda pulum var, al gətir. 20 manat pul verdi. Çox müsibətdən sonra, Nuri Asavalla mübahisə edəndən sonra dedi, hə, baxaram, o kitablara baxaram. Onun 10 dənə yaxın kitabı var, heç bir başa çıkmır ki, bu hansı kitabdır. Onun səhərsi getdi, 165 manat əlavə pul verdi. Mənə də kələk gəlmək istəyirdi. 8 ildə, 8 ildə. Ödəmişəm 1700 manat pul qalıb. Bu dəqiqə tələbi heç bir yerdə işləmirəm. Oradan buradan əkilmə, əkilmə, çökilmə. Mən özüm xəstədəm. Həm ürək xəstəsi, həm böyrək xəstəsi. Heç bir yerdən gəlirim yoxdur. Bu illəri verməm ki, indi ola bilər sabah bir gün yenə məhəbs eləyəcəklər ki, yanına gəl pulu ver. Mən hardan verim, mən heç almamışam heç bir heç kəsə pula. Məcburdan mümkün deyil. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.